Müasir texnologiyalar əsasında Holcim Azərbaycan Açıq Səhmdar Cəmiyyəti tərəfindən Sənaye Parkının 5 hektar ərazisində əmtə, beton və quru yapışdırıcı istehsalı üzrə zavod inşa olunacaq. Bununla bərabər sement satışı üçün terminal qurulacaq. Həmişə mən deyirəm, burada çalışmaq lazımdır, daha çox yerli insanları işə cəlb eləmək üçün olmaq lazımdır. Birinci mərhələdə təbii ki, təcrübə toplamış işçilər, amma ondan sonra bir neçə ildən sonra yerli kadrları yetişdirmək. Polisimiz bura gəlməsin, tarixçəsini mən yaxşı bilirəm, yadımdadır. Davos'da polisimiz o vaxt ki, rəhbəri mənlə yaxınlaşmışdır. Belə bir təklif ilə irəli sürdü, mən də dərhal razımı verdim və qısa müddət ərzində o zavod işin işə edildi. Ondan sonra sement istehsalına maraq başladı Azərbaycanda. O vaxta qədər biz ithal edirdik. İndi rəqabət də var, o da çox yaxşıdır. Amma Holcim hər halda öz markasını saxlayır, keyfiyyət markasını.